Salam əziz Uğur Mozaikası kanalının izləyiciləri. Bugündən etibarən fürsət olduqca sizlər üçün birinci, ikinci qrupların blok imtahanına dəstək məqsədi ilə imtahana düşə biləcək sadə tipli suallardan sizlər üçün izahlara başlayacağıq. Niyə sadə tipli izahlardan? Çünki bu videonun əsas məqsədi riyaziyyatdan boşluğu olan şəxslər üçündür. Yəni o şəxslər üçün ki, ən azından riyaziyyatdan 10 dənə, 15 dənə, 13 dənə yazmaq istəyirlər, amma riyaziyyatı bir türlü əziyyət çəksələr də öyrənə bilmirlər. Fürsət olduqca bu videolarda həm sual izahına, həm də yeri gəldikcə nəzəriyyədən bəzi qeydlərə toxunacağıq. Və yeri gəlmişkən bu suallar, silsiləvi videonun sualları dinamikadan 1994-cü, 93-cü ildən ta 2011-ci ilə qədər düşmüş suallardan seçiləcək ki, yəni Dövlət İmtahan Mərkəzinin istifadə etdiyi suallardır ki, siz özünüz də şahid olasınız ki, istəsəz, çalışsaz bu 2 həftə, 3 həftə ərzində, hətta ikinci cəhdi də nəzərə alsaq, bir xeyli müddət ərzində lazımı qədər təkrar videolara baxmaqla, qeydləri götürməklə çox faydalı iş görə bilərsiniz. Başlayırıq birinci sualda. Burada çevrə bölməsindən düşən sualda bizə bucaq beyni verir 31 dərəcə. Biz bilirik ki, bu daxilə çəkilmiş bucaqdır. Çünki təpə nöqtəsi çevrənin üzərində yerləşir. Və fikir verirsinizsə əgər, bu isə onun söykəndiyi qövsdür. Bizə qayda nə deyir? Deyir ki, daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısıdır. Yəni bura 31 dərəcədirsə, 31 nəyin yarısıdır? 62-nin. Deməli qövs 62 olacaq. Və bizdən AOC-ni soruşur, bu bucağı soruşur. O nöqtəsini mərkəz nöqtəsi olaraq qeyd edir şərtdə, yəni bunlar radiuslardır. O zaman O nöqtəsi mərkəzi bucaqdır, AOC bucağı və mərkəzi bucaq söykəndiyi qövsün özünə bərabər olur. Yəni AOC bucağı elə 62 dərəcəyə bərabərdir. Deməli biz nə öyrəndik? Buradan qeyd olaraq öyrəndik ki, daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısıdır. Mərkəzi bucaq isə söykəndiyi qövsün özünə bərabərdir. Dolayısıyla yolla biz deyə bilərik ki, daxilə çəkilmiş bucaq eyni zamanda mərkəzi bucağının yarısıdır. İkinci sual, çox sadə sual, faizə aiddir. Kitabın bütün səhifələrinin 29%-ni oxuduqdan sonra 142 səhifəsi qaldı. 142 səhifə qalır. Bəs bu faiz olaraq 29-unu oxuyub, yəni 100%-dən 29%-ni oxuyubsa, yerdə 71% qalırmı? Deməli, mahiyyət etibarıca faizcə 71%-dir bu. Bəs kitab özü neçə səhifədir? Axı biz kitabı tam olaraq 100% qəbul edirik. O zaman x olur. Biz x-i tapası olsaq çarpaz vururuq, çünki düz mütənasibdir. 142-ni vururuq 100-ə, bölürük 71-ə. Bundan bu gedir 2, 2-ni 100-ə eləyəcək 200 səhifə. Deməli, axtardığımız kitab neçə səhifədir? 200 səhifə imiş. Tənasüb quran zaman nəyə fikir verin? Faizin altından faiz, səhifənin altından səhifə yazılacaq. Niyə çarpaz vurduq uşaqlar? Çünki düz mütənasibdir. Səhifələrin sayı artdıqca faiz göstəricisi də artır. Baxın, üçüncü sual üstlü bərabərsizliyə aiddir. Diqqətlə qulaq assınız, bu tipli suallar düşür. 3 bir bölü gördünüzsə, məxrəcdədirsə 100% qüvvət mənfi olacaq. Ya da qüvvəti mənfi ilə veribsə, siz onu məxrəcdə yazarsınız. Surət 1 olacaq. Bunu 3 üstü mənfi x yazırıq. Böyükdür. 27-ni 3 əsasından yazası olsam, 27 nədir? 3-ün kubudur. Əgər kimsə bilmirsə, sadə vuruqlarını ayıra bilər. Natural ədədlərdən bildiyiniz kimi. Burada 3 dənə 3 olduğuna görə 3-ün kubudur. Baxın, üstü bərabərsizlikdə qayda nədən ibarətdir? Buradakı 3 1-dən böyükdürsə, yəni a üstü x funksiyasında a 1-dən böyükdürsə, buna artan üstü funksiya deyirik. Və bərabərsizlik zamanı işarə dəyişmir. Yəni, böyük idisə böyük işarəsi olduğu kimi qalır. Mənfiyə böldükdə isə mənfi 3 olur. X-in mənfi 3-dən kiçik olmağı nə deməkdir ədəd oxunda uşaqlar? Mənfi 3-dən kiçik.
Yəni mənfi sonsuzluqdan mənfi 3-ə qədər bu şəkildə davam edir. Keçirik dördüncü. Baxın, bəzən blok imtahanları ki, biz onları çətin qəbul edirik buraxılışla müqayisədə, hətta orada da belə sadə tənliklərin gəlib düşmə ehtimalı var. Siz bunları adi kəsrədə çevirə bilərsiniz, onluq kəsrədə çevirə bilirsiniz. 3-ü 5-ə böləndə 0,6x yaranır. Yəni, baxın, 3 5-ə bölünmədiyi üçün bura 0 yazıb, bura 30 atmağımız kifayətdir. 30-u 5-ə böləndə 6. 0,6x-dan çıxıram. 0,2-ni x-a vururam. 0,2. Mənfini mənfiyə vururamsa müsbət, 0,2-ni 2-yə vuranda 0,4 edəcəkdir. Bərabərdir 1. 0,6-dan 0,2 çıxıram, 0,4x eləyəcək və nəhayətdə bu tərəf atanda çıx 0,4 olacaq. 0,4x bərabərdir 1-dən 0,4-ə çıxmaq. Bunu bu tərəfi yoxdur da. Vergüldən sonra 0 kimi qəbul eləməkdir. Yəni bu 0,6 eləyəcək. Bax, indi vergüllərdən qurtulmaq üçün hərəsində vergüldən sonra bir ədəd var. Bunun hər tərəfli ona vurulması deməkdir. Biz 0 tamları atırıq. X bərabər olur, 6 bölünsün 4. İxtisar gedir, 2-də 3. Ya bu şəkildə saxlayacaqlar, ya da 1,5 kimi yazacaqlar. Bu bizim dördüncü sualımız nümunə üçün. Baxın, trigonometriyadan da suallar düşür. Adətən biri funksiyalarından və ya toplama düsturlarından, bir sual isə trigonometrik tənliklərdən rahatlıqla gəlib düşə bilər. Burada istifadə olunan nədir? Çox istəyirəm ki, bu düsturu qeyd eləyəsiniz. Tangens alfa üstəgəl beta düsturunun açılışından istifadə edirlər uşaqlar. Tangens alfa üstəgəl beta düsturudur. Nədir düstur? Tangens alfa, tangens beta, cəm, çünki burada cəmdir. Aşağıda 1 çıxılsan, tangens alfa ilə tangens betanın hasili. Baxın, bu düsturu qeyd edin, əzbərləyin. Hər misalda, hər 2-3 misaldan bir düsturları qeyd eləsəz bir dəftərə, bu dəftərdə bir xeyli düsturlar yığılacaq ki, siz də hər yazdıqca bu sizin yaddaşınıza həkk olacaq. Təkrar edirik. Tangens alfa üstəgəl beta bərabərdir. Tangens alfa üstəgəl tangens beta 1 çıxılsın. Yəni, xülasə, buradakı uşaqlar pi 180 dərəcə qəbul olunur. Dərəcə olaraq pi radian 180 dərəcə qəbul olunur. Yəni, biz 180-i 4-ə bölürük. Yəni, bizə demək istəyir ki, tangens 45 dərəcə üstəgəl alfanın açılışını yaz. Yazaq. Necə yazacaq? Tangens 45 üstəgəl tangens alfa 1 çıx tangens 45 vur tangens alfa. Bərabərdir. Əziz şagirdlər, cədvəldən xahiş edirəm əzbərləyin ki, tangens 45 1-dir. Hətta qeyd olaraq deyirəm, kotangens 45 də 1-dir. Çünki tangens və kotangens bir-birindən tərsidir. Tangens, kotangens 1-dir. Tangens 45-in yerinə 1 qoyuram. Üstəgəl, tangens alfanı bizə verib 3. 1 çıxılsın, tangens 45 1, tangens alfa 3. 1 üstəgəl 3 4 eləyirmi? 1 çıxılsın 3, 4 bölünsün mənfi 2, bu da mənfi 2-ni verəcəkdir. Yəni, axtardığımız tangens alfa mənfi 2 olacaqdır. 6-cı sual. Deməli, tangenslə bağlı bu düsturu qeyd edin. Növbəti videolarda buna bənzər misal çıxanda açılışı bilək. Kotangens 45 və tangens 45 1-dir. Əzbərləyirik. Kotangens 45 və tangens 45 1-dir. Tənliyinin köklərindən biri 2-dir. Baxın, tənliyin kökü, biz tənliyi niyə həll edirik? Tənliyi həll edirik ki, onun kökünü tapaq. Yəni, biz x-i tapaq. Bu zaten bizə x-i verir də. Deyir ki, burada 2 dənə kök var. x1, x2. Bunun biri 2-dir. Onda biz 2-ni gətirib yerinə qoyuruq. 5 vurulsun 2-nin kvadratı. Çıx n vur 2. Çıx 8. Bərabərdir 0. 5-i 4-ə vururam 20. 8 çıxanda 12. 12 çıx m 0-dırsa, bu tərəfə atanda müsbət 2m eləyir. Bilirsiniz də, bərabərsizdən o bu üzrə keçəndə bərabərlikdən işarə dəyişir.
12-ni 2-yə böldüm 6. Mən m-i tapdım. Deməli, tənlik bərpa olunur. 5x kvadratı çıx m-in yerinə 6, çıx 8 bərabərdir 0. Siz ya bunu diskriminantla həll edib kökləri də tapa bilərsiniz, ikinci kökü. Ya da Viet teoreminə keçərik. Yəni, bunu hər tərəfli əmsalların 5-ə bölərik. 5-ə böləndə 1 dənə x kvadratı, 6-nı 5-ə böləndə 1,2x, bu da 1,6 bərabərdir 0. İndi axı köklər hasili sərbəst həddir. Köklərdən biri 2-dir. x2-ni soruşur. Yəni 2 vur x2 mənfi 1,6. 10 da x2 mənfi 0,6 etməkdədir. Bu qədər sadə. Daha sonra, baxın, üstü tənlik rahatlıqla düşə biləcək sual tipləri arasındadır. Qısaca belə deyim, qüvvəti kiçik olanı mötərizə xaricinə çıxardırıq. Qüvvəti kiçik olanı mötərizə xaricinə çıxardırıq. Qüvvəti kiçik olan təbii ki, x çıx 1-dir. Özünü çıxartdımsa 1 qalır. Burada isə çıx 1-lə olanı çıxartmışamsa müsbəti qalır. Üstə gəlib çıxarsaydım, məsələn 2 ilə bağlı mənfisi qalacaqdı. Bərabərdir 9. Çünki bunu buna vuranda qüvvətlər çoxlanır. X çıx 1 üstə gəl 1 olacaq. Baxın, vurub açanda bu şəkildə olacaq. Plus minus gedəndə 2 üstü x-a çevriləcək. O zaman x çıx 1 qalır. 1 üstə gəl 2, 3 eləyir. Bu da 9. Onda x çıx 1 bərabərdir. 9-u 3-ə böldü nə alınacaq? 9-u 3-ə böldü 3 alınacaq. İndi buradan açıq aydın görürük ki, 2-nin hansısa qüvvəti 3 eləmir. Deməli, biz burada yeni qaydanı, yeni qeydi götürürük. Baxın uşaqlar, a üstü x bir b alsaz, a üstü x bir b alsaz, o zaman x bərabər olacaq loqaritm a-dan b-də. Həmişə əsas, bu əsas loqaritmanın əsasına çevriləcək, cavab loqaritmanın daxilinə gələcək. Yəni, x çıx 1 bərabər olacaq loqaritm 2-dən bu aşağıya gələcək, 3 bura gələcək. O zaman çıx 1-i də bura atanda müsbət 1 üstə gəl, loqaritm 2-dən 3. Baxın, cavab da bu şəkildə qalacaq. Yəni, bunu artıq bizim hesablamamız mümkündür. Yeni qeydimiz nədir? A üstü x bir b-yə bərabərdirsə, qüvvət bərabər olur. Loqaritm a-dan b-yə. A aşağıya gedir, əsasda deyə. Bu şəkildə yazılır. Uşaqlar, 8-ci sual. Bəlkə də bu trigonometriyanı görəndə qınayasınız məni ki, bu suallar niyə asandır? Amma sırf sadələrin arasında yavaş-yavaş biraz orta səviyyəli sualları da öyrənmək lazımdır. Baxın, əziz şagirdlər, bizə kublar açılışı lazımdır. Deməli, müxtəsər mat üstür öyrənəcəyik. Hansı kub? Hər dəfə fürsət olduqca bir-bir yazarıq. A kubu çıxılsın B kubu. Yəni, mötərizədə özlərini çıxarsınız. Birincinin kvadratı, üstə gəl hasili, üstə gəl ikincinin kvadratı. Buna bənzir deyə üstə gəlini də yazıram. Baxın, bunu əzbərləyək deyə. A üstə gəl B, A kvadratı, çıx AB üstə gəl B kvadratı. Hələ ki köməkçilər yazmıram. Növbəti videolarda uyğun misal üstə yazaram. Bu iki dənəni, kublar fərqi və kublar cəmini mütləq yazın və əzbərləyin. Fikir verin, A çıx B, birincidə də A çıx B. Sonra burada kubda elə bir sanki birin bura yazmışsan, qalıb 2 dənəsi. Kvadratlar müsbətdə axı yazdın. Burada çıxdı deyə hasilini də bura yazırsan. Bax, bu şəkildə istəyirsən əlaqələndir, istəyirsən əzbərlə, neynirsən elə bunu öyrən. Müxtəsərlər öyrənilməlidir. Sinus kubu çıxılsın kosinus kubunu. Deməli, A-nın yerində sinus var, B-nin yerində kosinus var. Sonra birincinin kvadratı üstə gəl, çünki burada çıxdı. Sinus alfa, kosinus alfa, fikir verin AB-nin yerinə. Üstə gəl, B-yə də kosinus demişəm də, kosinus kvadrat alfa. Aşağıda nə lazım olur? Bunu da mötərizədə yazıram, fərqlənsin. Və bir də fikir verirsiniz, çıxılsın sinus alfa, kosinus alfanı da yazıblar, hasili. Ortada vurma. Baxın, əziz şagirdlər, bunlar ixtisar gedir. Siz
ortada çıxma varsa, mötərizəsiz olsa apara bilmərsiniz. Sadəcə ortada burada vurma var və bu bir mötərizə təşkil etdiyinə görə bunlar ixtisar edir. Burada bizim öyrənməli olduğumuz növbəti trigonometrik qeyd var. Mütləq bunu yazın, əzbərləməlisiniz. Bu nədir? Harda sinus kvadratı alfa üstəgəl kosinus kvadratı alfa gördünüzsə, cavab 1-dir. Deməli, nə öyrəndik? Həm 2 dənə müxtəsər, həm də bir dənə bunu qeyd götürürük. Harda sinus kvadratı üstəgəl kosinus kvadratı gördüksə 1-dir. Onda sinus kvadratı və kosinus kvadratın yerinə 1 yazıram. Üstəgəl sinus alfa, kosinus alfa. Axı burada da çıx sinus alfa, kosinus alfa var uşaqlar. Baxın, bunlar toplama çıxma gedir. Buna islah deyirik riyaziyyatda. İslah. Və salam. Cavab olur 1. Bu da trigonometri ilə bağlı bir misal. 9-cu suala baxmağınız xahiş olunur. Bərabər yanlı üçbucağın xarici bucaqlarından biri 70-dir. Biz iki hala baxa bilərik. Birincisi, baxa bilərəm ki, oturacaqdakı xarici bucaq 70-dir. Bu yanlış olar. Niyə? Onda bu bucaqlar qonşu bucaqlardır axı. Qonşu bir xətt üzrədir də. Qonşu bucaqların cəmi 180-dir. Bura 110-dursa, onda gərək mən burada 110 yazam. Çünki bərabər yanlı sözü var. Bu ikisinin cəmi elə 220 elədir. Axı üçbucağın daxili bucaqlarının cəmi 180-dir. Ona görə bu hal yanlışdır. Bizə demək istəyir ki, üçbucağın təpə bucağındakı xarici bucağı 70-dir. Onda sən bura 110 dərəcə tapırsan. Onda sən bura x və x deyirsən oturacaqdakı bucaqlara. X üstəgəl 110 dərəcə bərabərdir 180 dərəcə. 2x bərabərdir, bu tərəfə atırıq 70 dərəcə, vur 2-dir deyə bölürük 35 dərəcə. Bax, gördünüz, özünüzü qorxutmağa ehtiyac yoxdur. Rahatlıqla bir də görürsünüz ki, 5 sual, 10 sual bu izah elədiklərim səviyyəsində gələ bilir. Nə qədər misal öyrənə bilirsiniz, qeyd edin. Deməli, biz burada nə öyrəndik? Bərabər yanlı üçbucağın yan tərəfləri bərabər olur və oturacağa bitişik bucaqları bərabər olur. Bax, bu çox önəmli qeydlərdən biridir və üçbucağın daxili bucaqlarının cəmi 180-dir. Bunu da mütləq bilin. Baxın, növbəti trigonometriyə yavaş-yavaş alışdırmaq istəyirəm sizi. Bizdən sinus alfanı soruşur. Mən misala baxıram, tutaq ki, şagirdəm, heç nə anlamıram. Amma nəsə eləmək istəyirəm. Mütləq sinus, kosinus cəmi görürsənsə, heç nə eləyə bilməsən də kvadrata yüksəlt. Onsuz da imtahanın vaxtı gedir. Sən nə edə bilərsən ki? Yəni, bərabərliyin bu tərəfini və bu tərəfini kvadrata yüksəlt. Bir gedişat elə, yoxla. Və burada bizə lazım olacaq qeydlərdən biri digər müxtəsər vurma düsturudur. Təbii ki, biz bunu bilməliyik. A kvadratı üstəgəl 2AB üstəgəl B kvadratı. Mütləq bunu da qeydə yazırsınız. İmtahanı gedənə qədər əzbərləyirsiniz. Birincinin kvadratı sinus kvadratı alfa bölü 2 üstəgəl 2 vur sinus alfa bölü 2 kosinus alfa bölü 2 üstəgəl ikincinin kvadratı. Bərabərliyin bu tərəfində kəsri yüksəldəndə 1-in kvadratı 1, 2-nin kvadratı 4. Bunu yazdım. Ondan sonra ardı yavaş-yavaş gəlir. Ayda, burada alfa bölü 2-dir. Burada da kosinus kvadratı və sinus kvadratı gördüm. Axı biz burada qeyd eləmişdik ki, baxın, burada qeyd eləmişdik ki, bunların cəmi, indi dərəcədən asılı olmayaraq 1-dir. Mən bu ikisinin yerinə 1 yazıram. Qalır 2 dənə sinus alfa bölü 2, kosinus alfa bölü 2 bərabərdir 4-də 1. Hə, indi növbəti. Əzbərləyirsiniz, xahiş edirəm, yazırsınız. Sinus 2 alfa bərabərdir 2 dənə sinus alfa, kosinus alfa. Növbəti qeydimiz nədir? 2 dənə sinus alfa, kosinus alfa. Baba, sinus, kosinus yanaşı gəldisə, yanında 2 olanda sinus 2 alfanı verir. Yəni, buradakı bucağın 2 qatı. Onda mən nə edirəm? 1 qalır. Buradan davam edirəm. Bu yığılanda sinus alfa bölü 2'nin 2 qatı. Yəni 2 vur alfa bölü 2 eləyir. Bu 2'lər gedir. Bərabərdir 4'də 1.
Yəni 1 üstə gəl sinus alfa qalır. 4də 1. Sinus alfa da bərabərdir. Bu tərəf atanda 4də 1-dən 1-i çıxırsan. Sinus alfa mənfi 4də 3. Düzgün cavab budur. Bizdən də sinus alfanı soruşurdu. Təkrar deyirəm, əziz şagirdlər. Baxın, bu iki qeyd bizi misalı yazmamıza kömək edir. Heç nə etməsək də, artıq misallara qulaq asarsa, bu tipli misallarda hansı gedişatı yoxlamalı olduğumuzu yavaş-yavaş öyrənirik. Baxın, indi azalma aralığından, artma aralığından qısaca bir qeyd deyirəm. Bu bölmə olaraq törəməyə aiddir. Baxın, törəmə kiçik bərabərdir 0 olsa, söhbət azalma aralığından gedir. Yox, törəməsini tapdım. Böyük bərabərdə 0 olsa, bu artma aralığından gedir. Xahiş edirəm, bu iki dənə qeydi yazın. Bundan bloka sual gələ bilir rahatlıqla. Təkrar edik. Deməli, azalma aralığı, artma aralığı. İndi törəmə necə tapılır? Sadə törəmədən söhbət gedir. 3 düşür aşağı. 3, yəni əmsalına vurulur. Bunun əmsalı 1-dir. Və qüvvət bir dənə azaldı. 3x kvadrat oldu. Buradan 3 2-yə vurulur. 6 düşdü aşağı axı. Bu da bir dənə azaldı. 1. Bizə azalma aralığı dediyi üçün birinci qaydaya riayət edəcəyik. Kiçik bərabərdə 0. Buradan 3x-i çıxardırıq. X çıx 2, kiçik bərabərdə 0. Biz ədəd oxunda bunu 0-a çevirən kökləri qeyd edirik. 0 və 2. İntervallayırıq. Plus, minus, plusu qoyuruq. Baxın, bərabərsizliyin ən rahat yollarından biri. Kvadratın əmsalı müsbətdirsə, buranı müsbətlə başla. Plus, minus, plusu yazdım. Kiçikdir 0 nə deməkdir? Ortaya düşür də mənfi. Deməli, cavab olaraq qeyd edəsən ki, 0-2 aralıq. Artma aralıq desəydi, müsbət olanları seçəcəkdik. Bura qədər bir problem olmaz yəqin ki. Deməli, törəmədən qeydləri götürdünüz. Davam edirik. Düzbucaqlı paralelipiped deyəndə sinif otağını nəzərdə tutulur. Məsələn, bu eynidir, bu uzunluğudur, bu hündürlüyüdür. Baxın, əziz şagirdlər, burada bir dənə cümlə var. Eyni böyüklükdə. Əgər söhbət fəza fiqurundan gedirsə, kubdan, düzbucaqlı paralelipipeddən, eyni böyüklük deyəndə həcm nəzərdə tutulur. Düzbucaqlı paralelipipedin həcmi ABC-dir. Baxın, növbəti qeyd. Baxın, çox rahat suallar düşə bilir. Bir də görərsən 3 dənə verir, deyə sadəcə həcmi tap. Düzbucaqlı paralelipipedin həcmi nədir uşaqlar? ABC. Yəni 3 vur 8 vur 9. Bu da 3 vur 72 216 kub santimetr edəcək. Eyni böyüklükdə söhbəti fəza fiqurunda həcmdir. Bəs kubun həcmi nədir? A kubu. Deməli, kubun həcmi A kubu. Eyni böyüklükdə isə A kubunu 216-ya bərabər edir. Kubun tili 6-dır. Bax, sadəcə bu iki düstur bir-birinə bərabər edilir. Və buradan kubun tili 6 tapılır. Müstəvid fiqurlarında eyni böyüklükdə sözü görsəz, məsələn, kvadratdır, düzbucaqlıdır, üçbucaqdır. Burada sahələr nəzərdə tutulacaq. Fəza fiqurlarında həcm, sahələr. Deməli, biz əzbərlədik qeyd olaraq nəyi? Kubun həcmi V bərabərdir A kubu. Bəs yaxşı, düzbucaqlı paralelipipedin həcmi nə oldu? Həcmi V bərabərdir ABC. Baxın, bu iki düsturu yazırsınız qeydə, nəzəri olaraq və mütləq əzbərləyirsiniz. 13-cü sual olaraq tənliklər sistemi, sadə tənliklər sistemi. Baxın, burada istifadə olunan müxtəsər vurma düsturu hansıdır? Çox məşhur düsturdur, bunu əzbərləyin. A kvadratı çıxılsın B kvadratı. Yəni, kvadratlar fərqi, kvadratlar cəminə hasili. Çox işlənən düsturdur. Xahiş edirəm, hamıya öyrənsin. X çıx Y, X sögəl Y olaraq biz kvadratlar fərqini açdıq. Bərabərdir 21. Axı aşağıda fərqin verib 3, yerinə 3 qoyuram. X sögəl Y 21-dirsə, onda 21-i 3-ə bölürəm 7.
Yeni bir sistem yaradıram. Fərqi üçlü ədədlərin cəmi 7-dir. Bu hansı ədədlərdir? Plus minus gedir. 6-6-yı həmişə toplayırıq. 2x, yəni bu tipli misallarda 10, x bərabərdir 5. İndi 5-in üstünə nə gəlsəm 7 eləyir 2. Deməli y-də 2. Vəssalam. X, y hasili 5 vur 2 neçə eləyəcək? 10 edəcəkdir. 14-cü sual. Yenə trigonometriyadan. Baxın, əziz şagirdlər. Tangens alfa 3-dür. Bacardığım qədər sadə dillə izah etməyə çalışacağam. Onsuz da blokda qapalı testlərdə nəyi niyə etdiyimiz çox araşdırılmır. Bura 1/3-dür. Düzdürmü? Deməli, yeni bir qeyd öyrəndik. Yazırıq. Tangens alfa sinus böl kosinusdur. Əgər kotangens alfa soruşsa, kosinus böl sinus olacaq. Bu iki qeydi də yazırıq, əzbərləyirik. Tangens alfa nədir? Sinus böl kosinus. İndi bura baxın. Sinusun yerində nə durub? 1. Onda sinusun yerində 1 qoyuram. Hər iki yerdə. Bax, burada. Kosinusla uyğun nə durub? 3. Onda kosinusların da yerinə 3 qoyuram. Ən sadə üsul budur. Əslində k-lar qoyulmalıdır. O nə idealdır? 1 çıxılsın 3, mənfi 2. 1 üstə gəl 3, 4. Bundan bu gedəcək. Mənfi 2-də 1 və ya mənfi 0,5. Əsl düzgün yazılışında k-lar qoyulmalıdır. 1k çıxılsın 3k, mənfi 2k. Bunların yanında k olmalıdır əslində. Bu da eləyəcək 4k. K-lar gedir. Amma qapalı testlərdə çox vaxt belə suallar düşür. Orada isə cavab daha önəmlidir. Necə almağımızdansa. Bu iki dənəni mütləq xahişimiz budur ki, öyrənəsiniz. 15-ci. Dairə xaricinə çəkilmiş trapesiyanın perimetri 18-dir. Bu trapesiyanın orta xəttini çəkil. Ümumiyyətlə uşaqlar, baxın. Əgər bir dairənin, bir çevrənin xaricinə bir dördbucaqlı çəkilibsə, fərqi yoxdur bu necə dördbucaqlıdır. Mütləq qarşı tərəflərinin cəmi digər qarşı tərəflərdən cəminə bərabərdir. Bunu bir qeyd kimi bilin. Çünki bu sözü elə belə vermirlər. Bu qaydaya görə verirlər. Bizim bu misalı yazmağımız üçün bu qaydaya ehtiyacımız var. Deməli, növbəti qeydimiz nədir? İstənilən çevrənin xaricinə dördbucaqlı çəkilibsə, qarşı-qarşıya duran tərəflərinin cəmi bərabər olmalıdır. İndi perimetri 18-dirsə, trapesiyada, bax, trapesiyanın, onda yan tərəflərinin cəmi 9 və oturacaqlarının da cəmi 9 olmalıdır. 18 eləmək üçün bu iki tərəfin cəmi 9, bu iki tərəfin də cəmi 9 olmalıdır. Növbəti qeyd. Hər dərs bacardığımız qədər qeyd yiyaraq. Baxın, orta xətt nədir? Orta xətt trapesiyanın oturacaqlarının orta nöqtə, yan tərəflərinin orta nöqtəsini birləşdirib, oturacaqlarına paralel olan xəttə biz orta xətt deyirik. Orta xətt deyirik. Və orta xətt bərabər olur oturacaqlar cəminin yarısına. Əgər biz oturacaqlar cəmini 9 tapmışıqsa, bu 9-u da 2-yə böləndə 4 tam 10-da 5 edəcəkdir. Baxın, bu şəkildə. Bu qeydi deməli 2 qeyd yazırsınız. 1. Dördbucaqlının daxilində çevrə varsa və yaxud da çevrənin xaricinə dördbucaqlı çəkilibsə, qarşı duran tərəflərin cəmi bir-birinə bərabərdir. Bir də növbəti trapesiyanın orta xəttini bu misalda öyrənmiş olduq. Necə tapırlar? 16-cı. Modul misalları müsbət ədədə bərabərdirsə. Təbii ki, çox vaxt belə düşür. Biz modul xətlərini atıb bir dəfə həmin ədədin özünə, modul xətlərini atıb bir dəfə həmin ədədin əksinə bərabər eləyəcək, mənfi 2-yə. O zaman mənfi 3x qalacaq, 4-ü bu tərəf atacaq, 2 çıx 4. O zaman mənfi 3x bərabər olacaq mənfi 2-yə, x bərabər olacaq mənfi 2 bölünsün mənfi 3. Və nəhayətdə mənfilər gedəcək 3-də 2. Bu birinci cavab. İkinci də mənfi 3x bərabərdir. 4-ü bu tərəf atanda mənfi 2 çıx 4 olacaq. Mənfi 3x bərabərdir mənfi 6.
X bərabərdir -6 bölünsün -3. Yəni 2. O zaman böyük kökü soruşsa 2, kiçik kökü soruşsa, köklər cəmini soruşa bilər, toplayasınız, köklər hasildir və s. Deməli, modul tənliklərində qeydimiz nədir? Müsbət ədədə bərabərdirsə, bir dəfə özünə, bir dəfə əksinə bərabər edəcəyik. 84-cü, 17-ci misalda doğrusu. Baxın, burada çox sadə bir misaldır. Biz nə edəcəyik? İxtisardan istifadə edəcəyik. 84 12-yə bölünür. Burada qalacaq 7. Aşağıda -7. 3-ü 5-ə vuranda 15 çıxılsın 50. Bərabərdir. Bununla bu gedəcək, aşağıda -1 qalacaq. 15-dən 50 çıxmaq, kiçikdən böyüyü çıxanda mənfi qoyub, 50-dən 15 çıxırıq, edir 35. Mənfi ilə də mənfi gedəcək, 35-i 1-ə 35. Demək ki, cavab budur. 18-ci sual, uşaqlar. 18-ci sualda 9 3-ün kvadratıdır. Burada x kvadratı çox diqqətimizi çəkir. Müxtəsər vurmaya görə yazacaq. Burada isə hər ikisi 9-a bölünür. 9-un mötərizə xaricına çıxardacaq. 3 üstə gəl x bərabərdir. Kvadratlar fərqi 3 çıx x, 3 üstə gəl x, 3 üstə gəl x. 3 üstə gəl x-lar ixtisar gedəcək. Bunu bildinizmi nəyə görə yazdım? Qeyd götürmüşdük. Hansı düstur idi? A kvadratı çıxılsın B. Kvadratlar və çıxma gördünüzsə uşaqlar. Bir dəfə fərqi mötərizədə, bir dəfə cəmi. Bax, bu qeyd ki yazmışdıq, bundan istifadə edirik. 3 üstə gəl x-lar ixtisar gedəcək və cavab təbii ki bu şəkildə qalacaq. 19-cu. 24 ədədi 120 ədədinin neçə faizdir? Baxın, qeyd yazın, xahiş edirəm. A ədədi B ədədinin neçə faizidir soruşsa, həmişə birinci gələn surətdə, ikinci gələn məxrəcdə olur. Vurulsun 100. Bu bizim qeydimizdir, bu bizim qaydamızdır. Rahatlıqla gəlib düşə bilər. Bir misalın tərkib hissəsi kimi də düşə bilər. 24 ədədi 120-nin neçə faizidir? 24-ü böləsən 120-yə, vurasın 100-ə. 24 elə bölünür 5 dəfə. 100-ü də 5-ə böləsən 20%. Baxın, əziz şagirdlər, bu şəkildə maraqlı bir misal olacaq. Bunu da mütləq videonu saxlayıb qeyd dəftərinizə yazın. Siz axırda bu qeydləri yaza-yaza yekunda baxasınız ki, həqiqətən də ciddən bir xeyli nəzəriyyə formalaşır, bir xeyli nümunəvi misallar formalaşır ki, bu videolar sizə mütləq şəkildə xeyri olacaq. Qonşu bucaqlardan biri, baxın, 2 dənə qonşu bucaq var. Alfa və beta deyək. Biri o birindən 5 dəfə böyüdür. Məsələn, alfaya x deyirəmsə, betaya 5x deyirəm. 5 dəfə böyüdür. İndi burada növbəti qeyd nədir? Qonşu bucaqların cəmi 180 dərəcədir. Qonşu bucaqların cəmi, yəni bunu bir sözlə yazın. Qonşu bucaqların cəmi 180 dərəcədir. İndi bunların cəmi x üstə gəl 5x 180 dərəcə eləyəcək. 6x bərabərdir 180 dərəcəyə, x bərabərdir 30 dərəcəyə. Kiçiyini soruşsa 30, o biri isə ya 5-ə vurub 150 tap, ya da 180-dən çıxaraq. Bu bucaqları tapın, ikisini də soruşur. 30 və 150. Təkrar deyirəm. Qonşu bucaqların cəmi 180-dir. Əziz şagirdlər, bunu qeyd edin. Düşə biləcək sadə tipli suallardan biri ola bilər. Əslində mən 50-50 çəkəcəkdim, amma 20-də saxlayıram. Elə qısa-qısa olsun ki, videonun vaxtı çox olmasın, 20-20 olsun. Növbəti videolarda görüşənə qədər.